Azərbaycanda yeni yoluxanların sayı 547 olmuşdur və sağalan vətəndaşlarımızın və xüsusi müalicə mərkəzlərindən evə yola salınan vətəndaşlarımızın sayı 291 olmuşdur. Təəssüf ki, bugün yenə də vəfat edən vətəndaşlarımız, soydaşlarımız var. 6 nəfər bugün koronavirus diaqnozu ilə vəfat etmişdir. Beləliklə, vəfat edənlərin sayı 180-ə çatmışdır. Bugünkü gün aparılan testlərin sayı 7274 olmuşdur.